Şəmkir rayonu təzə kənd sakini Zeynalova Ülfanə 6 uşaq anasıdır. Ailəsini qab yumaqla saxlayır. Kadrda gördüyünüz ev isə onun uşaqları ilə birgə yaşadığı evdir. Təbii ki, ev demək mümkünsə. Ülfanə xanım xahiş edir ki, ona kömək edək. Ancaq Ülfanə xanıma biz yox, Şəmkir rayonu təzə kənd bələdiyyəsi kömək edə bilər. Ən azı evinin təmir olunmasına yardımcı ola bilər. Bizim isə yardımımız ancaq onun problemlərini çəkib göstərmək olar. Bəlkə Şəmkir rayonu kənd bələdiyyəsi unutduğu vətəndaşlarını yada salar. Mən axşam evə gec gedirəm, saat 7-də. Qab yuyuram kafelərdə. Ona görə belə qaranlıq düşübdü. Nə olar, sizə ant verim, Allaha mənə kömək edin. Çox pis vəziyyətdəyəm. Allah haqqı, qazımızı kəsiblər 2 ildir. Ta bezmişik, ta pletkanın üstündə uşağımın canı qızmır. Hamısı xəstə bir deyəkən, evdə qovuş gəlmişəm, Allaha and olsun. Nə olar, bir əlinizi Allaha alın, bir əlinizi mənə nə olar, mənə kömək edin. Bax, 6 uşağım var, 2 oğlum var. Mən imam haqqı gedib heç kimə həyatsızlıq edə bilmirəm ki, mənim qazımı ne kəsir. Elə həyatsızlıq edib qaz yandıranlar var ki, mən gedib eləyə bilmirəm, Allaha and olsun. Mən də 2 dənə əsgər böyüdürəm də. Mənim uşaqlarım nəyə görə indən soyuqda ciyar ağrı soyuqlayır. İndən uşaq bir partaşaq deyir, ayma, gənə qış gəlir, nə arayacaq. Qalmışam pis vəziyyətdə. 640 manat naçə yazıblar ki, mən 640 manat pul borçluyam. Pis vəziyyətdəyəm, nə olar, xahiş edirəm sizdən, nə olar, Allaha ant verirəm sizi, mənə kömək edin, qurban olun, çox pis vəziyyətdəyəm, nə olar. Yenə qış gəlir, qar, qapını alacaqdır, əriyəndə bütün ev su, yağış yağında evin sizdə içinə yağır, bütün həyatımızdan bezmişik Allahınız, nə olar, bizə kömək edin. Bura bizim evimizdir. Videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.